Sabahınız hayır olsun, her birinizi hoş gördük. Aylarda, günlerde hakkında eşittiğimiz, danıştığımız maska layihəsinin başlamasına artık sayılı günler kalıp, belə bugün de biz bu barədə danışacaq. Neyin ki biz bütün ölkə bu layihədən danışacaq, çünkü dünyanın en nüfuzlu layihələrindən biri ictimai televiziyanın efirində yayınlanacaq. Dünyanın 20'den çox ölkəsində yayınlanır və ən məşhur şovlardan biridir. Bizdə isə anonslar artık çoxdandır ki gedir efirə və kimsə günləri sayır, kimsə dəqiqələri sayır, kimsə mənim kimi saniyələri sayır ki artık maska şov başlasın və biz görək ki orada nələr baş verəcək. Bilirik ki çox qeyri-adi olacaq, bilirik ki çox maraqlı olacaq və bunu bizə bugün dedektivlər danışacaqlar, əziz dostlar. Bəli, dedektivlər bizlə bərabərdirlər, hər zaman onları ulduz olaraq görmüşsünüz, amma bugün onları sizə dedektiv olaraq təqdim edirik. Murad Arif, Kamilə Babayeva, Coşkun Rəhimov, Nigar Cəmal, salamlayırıq sizi. Hoş gəlmisiniz, sabahınız xeyir olsun. Yaxşısınız? Yeri gəlmişkən Faiq müəllim ordadır. Axı biz onu da axtarışda. Söhbət Faiq müəllimdən gedir, çünki dedektivlərdən də biri odur. Hoş gəlmisiniz. Əhvalınız necədir? Yaxşı. Səhərin bu vaxtına qədər əhval yaxşı ola biləsin. O qədər də yaxşı. Sizdən fərqli olaraq biz axşamlar adam axtarırıq. Bəli, bəli. Onu deyəcəydim ki, dedektivlər axı əsasən axşamlar fəaliyyət göstərirlər. Qaranlıq düşəndə. Şəhər gözünü yumur, mafiya gözünü açır. Maska gözünü açır. Həqiqətən də siz bura gələndə də ünsiyyətinizdən, söhbətinizdən bəlli oldu ki, özünüzü artıq o obrazda hiss edirsiniz. Həqiqətən də bir dedektiv kimi studiyamızdasınız. Mən ona daha vacib şey deyim. Bunu kim fikirləşibsə, biz bir əcaib bir kimya, əcaib bir enerji yaranıb bizim aramızda. Biz elə doğmalaşmışıq. Yani həqiqətən, yani nadide bu, bir şeydir yani. Bəli, biz işçilərisiniz, bu sahədəsiniz və bilirsiniz ki, tam doğru. Hər istəyəndə ələ düşən bir şey deyil. Çox nadir hallarda tapılan bir şeydir və hətta son düşünürəm ki, illərdə yaşanmayan. Yani hansı layihədə münsiflər varsa, 3 nəfər, 4 nəfər, 2 nəfər aparıcı yanaşı dairəsində, siz siz 100% arada nəyisə olur da, burada yoxdur. Yoxdur. Yani ha istəsək alınır. İnanaq mı burada? Yoxdur. İnanaq mı buna? Və yaxud deyək, kişilərin arasında nəsə ola bilər, üzr istəyirəm, qurban olaram. Nə ola bilər işte? Kişilərin arasında, yox, daha doğrusu kişilərin arasında hiçbir söz söhbət olmur da, bu normaldır. Ama iki xanımıq, iki xanımıq. Bir dəfə hələ olmayıb ki, biz Nigar gözəl görünsün, mən nəsə bir təhər baxım. Yox, ancaq kompliment, çalışacaq bir-birimizə nədəsə kömək eləyək. Çox mehriban. İndi bir şey deyək də, bu dedektiv analizidir, yoxsa bu sizin şəxsi fikrinizdir? Bu qəribə bir təsadüfdür, həqiqətən. Onu gördüm ki, kim fikirləşib, çox yaxşı fikirləşib. Coşkun Bey, kaç edirik ki, həqiqətləri üzə çıxar. Biz vaxt uzad dedektiv olaraq tamam ayılsın, başlasın. Yo, mən yatmamışım, saat 5-də durmuşam. Neyse, söhbət bizim ümumi işimizdən gedirsə, maskadan gedirsə, çox gözəl proyektdir. Yəni, biz bu proyekti dəvət alanda doğrudan da təsəvvür eləməzdik ki, ümumiyyətlə, maska bizdə baş verəcək, gedəcək. Yəni, çünki çox maraqla biz izləyirdik bu maskanı. Və arzulayırdıq ki, bizim hansısa bir kanalımızda, hansısa bir rəhbərlik bunu öz boyunda götürsün, alsın, hansısa bir production bunu alsın və bunu həyata keçirsin. Və biz özümüz orada təsəvvür eləmirdik. Yəni, böyük bir sual altında idi. Yəni, indi də bildik ki, elə bizdən başqa dedektiv yoxmuş. Yaşı məqama gəldi, Coşkun müəllim, əslində. Bax, təklif gələndə necə razılıq verdiniz? Danışıqlar uzunmu çəkdi? Hamımız ünsiyyətçilik, hamımız mehribanlıq. Çevrəmiz var. İndi gəlirsən evə, ağız qıfılda. Evdən çıxanda biz hara gedirsiniz yaxşı? Yox, bilirlər hara gedirsiniz. Hara gedirsiniz, mən gedirik. Burası da danışmaq olmaz. Orada nə oldu ondan sonra? Yaxınlarınıza da heç nə deməyim. Siz evdə, ailə özündə bilirsiniz ki, ondan söz çıxmayacaq. Bir kəlmə demişik ki, yəni bizdən heç nə soruşmuyum və onlar da bizə hörmət, bu proyektə hörmət. Yox, mən demişəm ki, maraqlıdırsa sizə buraxmağa bu proyektə, məndən heç nə soruşmayın. Baxarsınız, özünüz bilərsiniz. Çünki mən bir dənə söz deyim sizə. Mən bizə çətinlik tapmağa kimdə orada, siz də çətinlik çəkəndə. Çünki saxlaya bilmirəm. Kimə də deməliyəm? Mənə baxır. O hafay o gündən ki, pişik də o bir xəfiyyə ola, bir dedektiv ola da gəlinində ola. Bax, bir də maraqlı da görürsünüz, aparıcılar da bizdən nəyisə almaq istəyir, nəyisə soruşmaq istəyirlər. Bu proyektin, bu ümumiyyətlə, bu şounun özəlliyi də ondadır ki, biz çox məxvi, çox belə sir saxlamağa bacarırıq və çalışırıq ki, bunun... Mən sir saxlaya bilmirəm. Yox, sən başqa bir yaxşı məqam. Bizdə psixozun bir forması başlayır artıq. O marketə girsən, kasaya da belə şübhə ilə baxırsan ki... Bəlkə o da maska arasında. Hətta bu qədər yəni. Doğru oturup fikirsən ki, bəs filan kəs kimi idi? Aaa, yuxudan dik ayrılsan ki... Aaa!
Mən niyə o variantı deməmişəm? Axı bu o ola bilər. Okay, dəhşət çaşdırılır. Dəhşət çaşdırılır. Sən ümumiyyətlə düşünürsən ki, filan kəsdi, amma bilə-bilə özünə belə aparır ki, elə bir o müğənnidir. Tam başqa bir insan çıxır. İndi maraqlı ki, Kamilə xanım, illərdir müxtəlif layihələrdə olmuşsunuz və orada dərhal reaksiyalar vermişsiniz, insan xarakterini, obrazını sezmişsiniz. Burada necə o yalanı, doğrunu bir-birindən ayıra bilirsiniz? Dərhal bir nəsə göstəriş verə bilirsinizmi? Bir də dünyada bu şou yayımlanır axı və dünyada bilirik ki, baxmışıq da digər ölkələrdə o maskalar gəlirlər. Yalan da söyləyirlər, doğru da söyləyirlər. İndi onu bir-birindən fərqləndirmək. Həyatda yalanı doğrudan ayıra bilirsinizmi? Burada komanda işi olduğundan çox rahatdır. Yəni o dəqiqə baxıram gözlərə. Coşqun, o başlayıram oğramağa. Mən oğru pişiyəm. Mən oğru psixofiyayam, belə deyim doğru olsun. Baxıram Coşquna. Gördüm nəsə dedi. Aha, mənə elə. Afsa, baxıram Murada. Murad gözlərində. Murad da emosionaldır. O dəqiqə deyir variantlarını. Amma Kamilə qəşəng variantlardır ki, ağlımıza gəmir belə belə ağzımız açıq qalır ki, nə gözəl variant, nə gözəl. Yəni o variant hələ o demək deyil, ha? O arxasında maskanı odur. Amma belə ağlıma hərdən görsən ki, əcayib qərayib belə birdən bir elə adamlar düşür ki, hə. Belə hərdən iki nəfər adamın, iki dənə, üç dənə adının üstünə dayanır, söz verir Kamilə xanıma. Kamilə xanım qalxır ayağa deyir ki, məncə bu flankəs ola bilər. Yəni vau da, yəni niyə heç kimin ağlına gəlmir bu? Yəni bildiyiniz kimi o proyektdə tək ulduzlar iştirak eləmir də, başqa sahənin nümayəndələri də ola bilər. İdmançılar da, şair də, siyasətçi də ola bilər. Yəni biz o qədər bu işin içindəyik ki, o qədər biz, yəni hərdən biz çəkilişi yaddan çıxartırıq. Unuduruq. Hərdən biz unuduruq. Amma bu çox yaxşıdır. Bizim üçün o qədər maraqlıdır ki, bu insanı tapmaq, o insanın o maskasını açmaq. Yəni, Coşqun bəy, elə sizin də müxtəlif obrazlarınız olub. Yəni, özünüzü kimisə yerində təsəvvür edə bilirsiniz. Siz o maskanın arxasında olduğunuz təqdirdə neyniyərdiniz, necə aldadardınız? Çünki sizin obrazlarınız müəyyən qədər imkan verir ki, onun yerində özünüzü təsəvvür edib aldada biləsiniz. Məsələn, sonuncu konsertimizdə sizin işıqlandırdığınız bir musiqi nömrəsi vardı, Niyamətdinin. Amma yeni interpretasiyada Fərid oxuyurdu. Rock şanlı. Açılışda biz onunla tamaşaçı qarşısına çıxdıq. Yəni, mən Fəridi çıxardım, məni heç kim tanımadı. Halbuki maska yox idi, qrim vardı mənim üzümdə. Yəni, ön sırada oturan, ümumiyyətlə məni tanımadı. Rafael çıxanda, Niyamətdin müəllim kimi çıxanda, aha, bildilər ki, yəni bu coşqundursa, bu da Rafaeldir da. Yəni, amma burada dəhşətli bir vəziyyətdir. Yəni, o qədər biz istəyirik ki, biz hətta öz yerimizdən atlanıb, onun maskasını çıxartmaq istəyirik ki, bu sənsən. Amma sonda biz məyuslanırıq ki, bu o deyilmiş, bu nətər ola bilər. Coşqun çox təvazökarlığı eləyir indi ki, məyuslaşırıq filan. Bölümlərə mütləq baxın. Orada ya ikinci bölümdür, səhv eləmirəmsə, heç birimizin ağılına gəlməyən bir an var idi ki, amma mütləq baxın. O nə idi o an elə? Yəni, orada verilişin tam sonunda Coşqun bir dənə performans nümayiş elətdirdi. Vav! Mən soruşurdu. Hamı soruşur ki, doğrudan da maskaları görmürsünüz. Doğrudan da maskalarını bilmirsiniz kimdir maskada. Axı, görsün yoxdur. Bəlkə sizə deyəcəklər, deyir ki, siz yox, ki, xəbəriniz var ki, heç bilmirik ki, kim hansı saatda girir. Onlar tam başqa girişi var onların, bizim tam başqa. Bizə qoymurlar heç yaxın durmaq. Bizə heç nə demək lazımdır, çünki biz efirdə baxmaq istəyirik. Yox, biz ümumiyyətlə bilirik ki, siz heç nə deməyəcəksiniz. Ona görə də gəlin o maskanı elə bizim üzərimizdə belə deyək də icra eləyəsiniz də. Təbii ki, indi bəllidir ki, o Aynurdu mənə basağa. Amma dedektiv olaraq nələri sezmişsiniz, nə deyə bilərsiniz, kimin neçə övladı var, kim evlidir? Birinci gender məsələsindən başlayırıq. Kişidir yoxsa qadındır? Burada da çaşırır. Burada da çaşırır. Çünki kişi məşhur hansısa bir nömrə gərəyi qadın kimi yeriyəcək, qadın səsi ilə ifa edəcək. Gəl, biz başlayırıq qadınları çözürük, çözürük, çözürük. Gələn verir işte, həmin maska çıxır. Adam deyir, aa, bəs sən keçəsər xanımıydın. O dərəcədə. İki veriliş... Birinci verilişdə. Çox idi, sonra... Arıqladı. Müəyyən bir vaxtdan sonra... Nəsə, karsit giyinib, nə olub? Yəni, çox belə, nə tər deyirəm, qıraq ölkələrdə, yəni başqa ölkələrdə bizdən öncə maska verilişi hazırlanmışdı. Yəni, biz ona belə maraqla baxırdıq. Həmçinin bu da çox gözəl bir maraq yaradacaq tamaşaçılarda. Yəni, belə deyim də, ictimai kanal, bütün rəhbərlik, bütün bu işdə olan insanlar istədiklərinə
çatırlar. Şovun haqqında danışanda, anonslar da gedir bizim neçə vaxt efirimizdə. Baş verənlər onu göstərir ki, ictimai televiziya heç də digər ölkələrdən zəif bir şov etmir. Möhtəşəm bir şov hazırlayır. Komanda işləyir, hamı can qoyur orada. Zərrə qədər də indirim yoxdur. Mən elə bu barədə danışmaq istəyirəm. Aha, bu barədə danışaq biraz. Həqiqətən son günlər Azərbaycan mediasında müzakirə olunan mövzudur. Azərbaycan tamaşaçısına keyfiyyətsiz verilişlər verilir. Yəni keyfiyyətsiz şovlar falanlar. Mən hesab edirəm ki, bu gün Azərbaycan tamaşaçısının tərcihi çox genişdir. Ona görə də belə populist fikirlər danışmaq lazım deyil. Telekanallar həqiqətən müxtəlif istiqamətlərdə verişlə verirlər. Amma problem bilirsiniz nədədir? Tamaşaçı tərcihində. Bax, indi beynəlxalq bir layihə alınıbdır. Onu yüksək səviyyədə həyata keçən insanlar var. Gecə gündüz, inanın, yatmır. Biz ora əynimizə zərri pencəyimizi geyinib gəlib otururuq. Amma orada yüzlərlə insan işləyir. İnanın, ictimainin rəhbərindən tutmuş sıravi əməkdaşına kimi. Bəli. Hamısı orada da özü necə işləyirlər. Biz bunu görürük və ürəyimdən belə bir istək edir ki, kaş Azərbaycan tamaşaçısı dəyərləndirə, bunu dəyərləndirə. Ucuz intriqaları, qalmaqalları, ucuz dekorları, ucuz mövzuları, ucuz aparıcıları yox. Belə bir həqiqətən də keyfiyyətli, olsun da merkantil olsa deyəcəm, belə bir bahalı, belə bir zövqlü bir işi dəyərləndirsən. Bu bizim yeganə təvəkkəmizdir, yeganə ricamızdır tamaşaçı. Hə, belə də olacaq. Yəni, çünki bəzən xəbərlərdə... Səhərdən axşama kimi deyinmək. Baxın da, baxın, reytingi buna verin. Bəli, bəli. Baxın ki, olsun bu reytingi. Belə də olacağına inanırım. Ümumiyyətlə, layihə ilə bağlı danışırsınız. Orada gedişatla bağlı bir sizlə mənə maraqlı gəlir. Özünüz də vurğulusunuz ki, belə layihələr ölkəmizdə demək olar ki, ilkdir. Bu layihə özü ilkdir. İctimai televiziyada xüsusi olaraq yayımlanacaq. Bəs bu layihənin hansı özəl məqamları sizə daha xoş gəlir ki? Məsələn, mən xoşuma gəldi ki, burada belə bir diqqət gördüm, qayğı gördüm və yaxud da ki, bu layihənin özəlliyi bundan ibarət. Nigar xanım az öncə dedi ki, biz misal üçün başqa qapıdan gedir, iştirakçılar başqa qapıdan gedir. Yəni belə incə məqamlardan ayrı deyil mənə, ayrı deyil. Mən bir şey deyim, qonaqlarımız hamısı əyləşiblər. Amma Nigar xanım əsl dedektiv kimi bayaqdan belə bir baxışları ilə baxır. Sanki o burası burada daşıyıb, burada da gətirir və artıq hamıya bir dedektiv gözü ilə baxır. Çox sizdən ehtiyat edir, amma bizə elə sizin kimi qonaq lazımdır. Danışın, layihədə nə xoşunuza gəldi? Layihədə deyə bilərəm ki, çox bir şey xoşuma gəlir. Amma deyə bilərəm ki, bütün dedektivlərdən ən az danışan mənim əslində. Çünki niyə? Məndə bir problem var. Mən 4 dili qarışdıra-qarışdıra danışa-danışa gedirəm. Biz sizi başa düşürük. Özəllik də ondadır da. Yəni, biz hər birimiz fərqliyik. Mehriban da olsaq, fərqliyimiz mən elə gəlir ki, bu dedektivlərin janrıdır. Əvvəldə əslində mənə təklif gələndə mən düşünürdüm ki, biraz çətin olacaq işləməyə. Çünki mən heç vaxt biz birlikdə heç vaxt işləməmişik. Həm də məsələn, yenə də mənim... Belə yaxın tanışlığımız da yox idi əslində. Yaxın tanışlığımı da yox idi. Belə deyim ki, dəhşət Muradı istəyirdim, yox da. Yəni, dəhşət belə bir şey çox pardon deyim, Murad. Biraz siz çox. Amma yəni, heç düşünməzdim ki, mən ondan dostlaşarım. Həyatımda düşünməzdim. Yəni, gəlin açıq-açıqına danışaq. Burada incə məqam bilirsiniz nədir? Biz az öncə sizi təqdim elədiyi layihədən danışırıq. Amma qonaqlarımız nədən danışır? Biz bir-birimizi o qədər çox istədik, biz o qədər mehriban olduq. Siz illərdir bir-biriniz üçün bu qədər darıxırmışsınız. Xəbəriniz də yoxdur. Biz sirləri sizə açmayaq. Siz ha gəlirsiniz xəfiyyəliyə, ha gəlirsiniz ki, bizim oradakı fəaliyyətimizə. Biz də söhbəti məcrasını dəyişirik, gətiririk özümüzə. Biz də maskaları soruşurlar. Gəlin etiraf eləyək ki, bəzi maskalara həddən adları çəkməyərək, həddən artıq simpatiyamız var. Çünki o personajlar, bilməm, indi aktyordur, müğənidir. Hətta aramızda artıq qancılıqlar da olur. Hə, o dərəcədə. İndi bilmirik, o aktyordur, müğənidir, bilmirik, indi onu axtarırıq da. Amma önəmli olan odur ki, o maskanın arxasında gizlənən personaj özü bir kreativ sərgilir, özü dəyişməyə çalışır, bizi əyləndirməyə çalışır. Yəni, buradan söyləmək istəyirəm ki, o kimdirsə halaldır da ona. Murad, mən bir şey deyim sizə, dostlar, hamınıza. Yəni, onsuz da maraqlıydı maska şov. Amma siz gələndən sonra, bu məqamları burada danışandan sonra adam deyir ki, bircə tez başlasaydı, bir görərdik ki, orada nələr baş verir. Bir neçə maraqlı məqam var. Məcranı dəyişməyək. Ondan danışacaq, amma qısa fasilədən sonra əlbəttə ki, çalışacaq ki, bəzi məqamları o qısa fasilədə öyrənək, sizə də deyəcək, narahat olmayın. Hər birinizi xoş gördük, çalışdıq bəzi məqamları öyrənək, amma Aynur icazə vermədi, Aynurun darıxdığı bir şəxs var, Aynur bir aparıcı var ki, onun üçün müəyyən qədər darıxır, düzdür, çalışıram ki, unutdurum onu Aynur üçün darıxmasın. Alınmaz əzizim, alınmaz, çünki aha burada... Kimdir bəlkə maskaya göndərmişsiniz? Bəli, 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 sağolaşın, mən maskanı aparmalıyam, aha Nadirovdan söhbət gedir, salamlayırıq, maska şovunun əvəz olunmaz aparıcısı, necədir orada mənim həmkarım, neyir, əhvalı?
En dözen. Ananı get-gede lap çok sevir. O böyle olur böyle. Birinci, sonra iki, üç. Get-gede biz bilmir axırda necə ayrılacağıq ağadan. Yəqin növbəti layihələrdə görüşərsiniz. Yəni niyə də yox? Çünki Aynur Darıxa hələ də onun haqqında danışırsa, əminik ki, siz də onun üçün darıxacaqsınız. Ağa necə sizə kömək edə bilirmi səhnədə? Yox, çünki ağanın özünün də xəbəri yoxdur. Ağanın özünün xəbəri yoxdur. Özünün xəbəri yoxdur ki, maskanın arxasında, maskanın içində kimlərdir, hansı peşənin sahibləridir. Ümumiyyətlə, mən sizə deyim, maskalar çox gözəldir, uşaqlar. Maskalar üzərində çox gözəl iş gedib, istər rəssam olsun, istər onu tikənlər, onu hazırlayanlar, halal olsun. Amma onun içində, onu da deyim ki, halal olsun o tanınmışlara ki, o əziyyətlə, o çətinliklərlə, onlar tamaşaçıya o öz çıxışlarını nümayiş elətdirirlər. Havada siz artıq o incə məqamlara çatırsınız. Bir-iki sualda ünvanlasaq, məncə deyəcəksiniz maskalara. Valla bilmirəm içindəki. Hələ də bilməyəcəksiniz. Yox, burada bizim komandadan özlər də vardı. Kimlər ki, gedirlər, təbii ki, ictimai televiziyanın əməkdaşları çalışırlar. Arada görsədə, sən Allah bir dənə. Deyir ki, elə bilirsən ki, mən bilirəm. Bilmirəm. Mən sizə bir dənə, biz xırda bir nüansı deyək də biz uşaqlara ki, orada bəciklər var ki, hərəsi bir rəngdədir və kimin nəyi, necə görməyi onlar artıq planlaşdırıb. Onlara daha demirlər ki, sən burada olmalısın, sən orada olmalısın. Hər bir insan, hər bir işçi, hər bir o yaradıcı adam öz yerini bilir. O rənglərlə həmən o işi prosesi. Əməkdaşlardan da icazəli olan, icazəli olmayan adamlar var ki, sən qala bilərsən maskanın açılma anında, sən qala bilmərsən pavilyonda ola bilmərsən. Çünki bu tam məxfi bir olan proyektdir və bu məxviliyi qoruyub saxladıqlarına görə və onların xəstəliyi yaxşı mənada bizə də keçib. Ona görə də bizdən söz ala bilməz. Onda dedektiv olmağın maraqlı tərəflərindən danışaq, çətin tərəflərindən danışaq. Bir həyatınızda belə bir təcrübə olub mu? Kimisə dedektiv olaraq nəsə edəsiniz? Hamız mafiya oynamışıq da, yəqin ki, belə bir təcrübə olubdur. Amma beləsi olmayıb ki, oturub fikirləşirsən ki, bu kimdir? Elə qəribə versiyon adamın ağına gəlir ki, yəni eyni maskanın arasında eyni zamanda həm Afaq Bəşir qızı ola bilər, həm də his ola bilər, müğənni his. Gecə yazıb fikirləşirsən ki, odur yoxsa o birisidir. Təsəkkürün belə bir təzadlı adlar adamın ağına gəlir ki, o da ola bilər, o birisi də ola bilər. Misal üçün, mən sizə bir neçə məşhurun timsalında izah eləməyə çalışdım. Yəni o dərəcədə çaşdı. Bir millət vəkili ağına Xarici layihələr, yəni sırasında maska xüsusi yer alır və xarici kanallarda da bu yayınlanır. Siz izləmişsiniz yəqin ki bunu. Əlbəttə ki, izləmişsiniz. Onu izləmişsiniz və müqayisə aparırsınız mı öz aranızdakı? Oradakı layihə bizdə layihə. Uşaqlıdan maskaya baxıram da, elə bil ki. Birinci verişdə özümü oradakı dediklər kimi apardım. Sonra gəldər, mədələr ki, özü belə aparma. Mən onda başa düşdüm ki, ictimai yeni qaydalar tədbiq edir. Yəni ki, siz ola bilsin maskaya başqa kanallarda baxmışsınız, inanın ki, ən maraqlısı elə budur. Məncə elə layihədə də belə deyim, misal üçün da, hər hansısa bir obraz çıxır maskanın altında, nəyisə təqdim eləyəndə, orada çaşdırıcı bir məqam olur. Mən indi bilmirəm sizin danışdığınıza qulaq asım, yoxsa orada qəşən bir yumur gedir, gülüş. Bilmək istəyirəm ki, görürsün, onlar nədir, nəyə gülürlər elə. Orada da eyni şeylər baş verir deyə. İşimiz eyni vaxta danışırıq, belə görürsən. Bu sizə vərdişdir, belə başlayın. Ki, o maskanın içindəki insanı biz tanınmışıq. Bir dənə də mən sizə söz deyim. Azərbaycan belə məkan olaraq, yer olaraq çox belə normal bir ölkədir. Normal bir tanınmışları var, istər idman sahəsində, istər mahnı sahəsində, istər musiqiçi, istər siyasi. Bunlar hamısı öndədir. Yəni, biz bunları tanıyırıq, biz bunları bilirik. Amma işə gələndə biz o qədər çətinlik çəkirik ki, bilmirsən bu insan nə tərsəsini dəyişir, bu insan öz əl hərəkətlərini o qədər başqa cür təqdim edir ki, bizim variantlar, bizim bildiyimiz adlar üst-üstə düşmür. Yəni, fikir ayrılığı yaşırsınız da belə başa düşdüm tez-tez. Çox var. Fikir ayrılığından da söhbət getmir. Yəni, söhbət məhz ondan gedir ki, biz adlar yazırıq, onların üzərindən keçirik, əminliklə deyirik ki, bu 100% budur. Gələn həftə elə bir məqam, hər şey dəyişir, hər şey dəyişir. Əslində, 5 dedektiv və bir maskanı tapmalıdırlar ki, kimdir? Bir, yox, 12. 12 maskanı tapmalıdırlar ki, kim var altında? Yəni, bir-bir tapırsınız da, hamısını birdən tapmırsınız ki. Və çox maraqlıdır ki, olurmu ki, hərənizin ayrı-ayrı fikirləri, burada çox mehriban görünürsünüz və dediniz ki, həyatda da çox birləşmiş, dostluq, bir dedektivlər bir yerdədir. Amma orada 5 fərqli fikir olurmu, mübahisələr yaranırmı ki, yox budur məncə, yox budur, yoxsa ortaq
məxrəcə gəlib qərar verə bilirsiniz. Xilas edəndə olur fərqli-fərqli fikirlərimiz. Amma müzakirələrdə istər-istəməz təkrarlanırıq, çünki çox cümlə istifadə edə bilmirik və əlimizdə olan cümlələrdən istifadə elədiyimizdən elə orada fırlanırıq. Maskaları o qədər gizlədirlər ki, variant olaraq da, yəni istər-istəməz biz Nigarın dediyində, Muradın, mənim, Coşkunun, Faiqın dediklərini müzakirə eləyir, o heç öz yerində. Amma xilasda qalanda, hə, olub ki, hərəmiz birini xilas eləmək istəyir. Bu işiniz çətindir də, həm musiqinin səsini bilməlisiniz, ya öz səsidir, kimin səsidir, dəyişib, obruz olaraq. Yəni, puzzle-ı bir araya gətirmək o qədər də asan. Faiq Ağayev sizə nə dərəcədə kömək eləyə bilir? Heç deyiləmir biz. Heç deyiləmir. Yox, yəni, mən deyir, ən ağılı sənsən. Mən yaxşıdır da komplimentlər deyir. Hələ onun üçün Biz hələ deməmişik, sən. Ümumiyyətlə, bu maskanın özəlliyi, maskanın özəyi nədir, Nigar xanım? Başa sağlam sən. Bunun özəlliyi ondan ibarətdir ki, bizim üçün maraqlıdır. Çox. Maraqlıdır ki, bu maskanın içində kimdir? Və biz istəyimiz odur ki, o maska açılsın. Yəni, bu tamaşaçılara da bir mesaj olaraq, o burslu maskalara baxıblarsa, Dedektivlərin əsas işi nədir? Onları çaşdıran, onları azdıran bir maskanın maskasını çıxartsınlar ki, bu kimdir bizi çaşdırır, bu kimdir bizim işimizə xərər gəlir. Özü burada yoxdur, Allahı buradadır, bir şey deyim. Adam gəlmədən qabaq tamam başqa təəssüratlarda olur ki, görəsən, indi həmin o verişdə Coşkun bəy özü necə aparacaq, Nigar necə bir insan olacaq? Bu tərəflər olsun. Hə, 100 faiq. Faiq bəy, yəni tamaşaçılar, onun fanat heyranları, hərəsinin öz şəxsi münasibəti ola bilər, yanaşması ola bilər. Biz deyə bilər, mən öz adından deyirəm, əminəm ki, həmkarlar da dəstəkləyər. Çox komanda adamıdır. Həqiqətən komanda adamıdır. Çox komanda adamıdır. Bir yerdə deyirik, bir yerdə gülürük, bir yerdə məlis oluruq. Bir-birimizlə çox rahat bir şəkildə etiraz da edə bilirik. Bir-birimizlə razılaşmaya bilirik. Və inci uqsu yoxdur. Yəni, içində belə bir his yoxdur ki, birdən deyərəm, Murad məndən inciyər. Sonra bu hansısa bir verilişdən sonraki... Mən belə bilməzdim. Çox görmüşük. Verilişdən sonraki intrigalar nə qədər olur? Yəni, bu... O, tamam eləyən intrigalar var. Bu layihənin nə dərəcədə sağlam olmağından xəbər verir. Bu layihəyə gəlmişsiniz, özünüz də vurguladınız ki, layihədən sonra da müzakirələriniz olur. Mənə maraqlıdır ki, siz hazırda da dedektiv olaraq nə bilirsiniz ki, biz sizə ipucu vermədik veriliş boyunca? Hə? Yəni, nə ilib bu? Bəlkə bizim dediklərimizdə biz adlar çəkdik, danışdıq. Mənə ümumiyyətlə mənasızdır hansı bir ipucu vermək. Təşəkkür edirik, çox sağ olun. Çox sağ olun. Biz əslində ha hərlədik, ha fırladıq ki, nəsə eşidək, nəsə alaq. Amma bu dedektivlər o dedektivlərdən deyir. Biz ictimaidən təlimatlaşmışıq. Bəli, bəli, onlar təlimat elə alıblar. Onlar da başqa cərimə də var. Yəni, biz o cəriməni ödəmək istəyirsinizsə, Bu verilişə, ümumiyyətlə, Azərbaycan şov biznesi də baxsın. Ya da ki, baxmasın. Çünki biz bu maska axtarışında, onların bizə verdiyi ipucuları əsnasında, kimin ferması var, kim quşçuluqla məşğuldur, kimin alt paltarı geyim dükkanı var, kim deyinir, bütün müğənnilərin adları çəkilir. Bütün məşhurları sadalayırıq. Hamının efirdə deyilməyən, deyilməsi məqbul olmayan bütün məlumatlarını hər nəqət. Amma ki, hərdən biraz məzələni də çıxır da. Problem ondadır ki, mən əminəm ki, bir-iki dənə də qalmaqal çıxacaq orada. Şov biznes dediniz, şov biznesdəki maskalar asmaq çətindir, yoxsa bu layihədəki? Gözəl sualdır, gözəl sualdır, cavabını etmirəm. Mən vaxt istəyim sizdən. Yox, məhdudur vaxtınız. Vaxtı dayandırırsınız. Şov biznesi dərindən, yaxından tanıyan bir şəxs kimi. Oradakı maskalar sizə çətin gəlir, yoxsa bu layihədəki? Coşku mənim, dərin-dərin. Layihədəki, razıyam. Necə? Şov biznesdə elə bilirlər ki, maskadadırlar, amma maskada deyirlər, elə o sifətində. Məncə bu cavab yetərli idi. Amma Murad bəy, əminəm ki, qəşən cavab deyəcəkdir. Yox, yox, heç də gəlməyəcək. Valla, heç də gəlməyəcək, heç həvasında deyiləm. Valla, mənim şov biznesdə belə baxmıram. Mən maskasız adamlar görürəm həmişə. Yəni, belə bir... O qədər mehribansız şov biznesdə deyim, buradakı mehribanlıq orada. Yox, yox, burada daha açındır. Çünki burada hər bir maskanın arxasında həm də İTV-dən redaktor heyəti işləyir. Təsəvvürsə gətirsiniz, çıxırlar bir müğənnə deyilər ki, filan kəs kimi oxu ginan. Təsəvvürsə gətirirsiniz, çıxır A müğənnəsi, B kimi oxuyur.
Ya da onun səsiyle, onun temi, onun kimdə hərəkət eləyir. Ya gəl, adam gedirək ona tərəf, düzdür mü? Sonra məlum bir zəlahiyyə doğru tərəf gedir. Əzizlərimiz, təşəkkür edirik. Çox maraqlıdır sizlə. Biz bəlkə saatlarını, yox, qətiyyən. Bilirsiniz də, hər yerdə vaxt məhdudiyyəti olduğu kimi biz həyəcanla təbii ki, maska şovunu gözləyirik. Son olaraq hər dördünüzdə... Xaşa gedirik bundan sonra, siz qoşulun bizə. Qoşularız sizə. Buyurun Coşkun Bey, sizden başlayalım. Hansı özelliğine göre? Yok, çünkü bu maska bizim... Ne tür deyim ben de? Ben bu, nece deyim? Nece, düştüm sana gülümeyi. Baxın, maskaya baxın, çok maraqlı. Çünkü orada Murad var, Kamilə var, dedektiv olarak Nigar var, Coşkun var və ortada oturan bizim ulduzumuz Faiq Ağayev var və çox maraqlı söhbətlər gedəcək. Özəlliyi ondan ibarətdir ki, siz bizim tanınmışları tanımayacaqsınız. Bəli, bizim günümüzə düşəcəksiniz. Nigar xanım, buyurun. Mən nə qədər çalışsam da normal danışım əslində, hə, efirdə, amma məndə belə-belə alınır və bilirəm ki, hamı yapışacaq, bir ses çıxardacaq, deyəcək ki, Nigar, hə, yeni quşdub, yenə, ki, məsələ, söz atıb falan. Əminəm ki, yəni yeni qalmaqalar da çıxacaq, amma çox maraqlı alındı, çalışırdım, yəni çox belə də akuratlı şəkildə deyim, adınları çəkim, amma bilirəm ki, yenə belə olacaq belə şeylər. Təşəkkür edirik, təşəkkür edirik. Mən sonra sizə deyəcəm nə demək istəyirdi. Tərcüməsini alarım. Kamilə xanım. Çox böyük, məşəqqətli komanda işidir və onu hər zərrəsi ilə sən proyektin içində artıq dəhlizlərlə belə gedəndə sən onu hiss eləyirsən birinci ruhunla, sonra isə dünya gözü ilə bütün o hadisələri görməyə başlayırsan və o böyük işin qarşılığını mən Murad əvvəldə söylədi, istəyirəm tamaşaçılar onu dəyərləndirsinlər, hiss etsinlər, görsünlər. İzləsinlər, zövqlərini daha da gözəlləşdirsinlər. Murad bəyin özəl fikrindən yekunlaşdırırlar. Faiq bəy, baxırsınız, axırda mən danışıram. Onu... deməli, aranızda orada belə bir intriqa var, belə başa düşün. Kim birinci danışır? Baxın, çünki bu xəstəliyə yoluxacaqsın siz də bizim kimi. Mənim yadıma gəlir ki, Rusiyada maska gedirdi, girib Anton Beliyeva yazmışdım ki, bu Nivalyaşka. O da girib yazmışdı ki, hələ belə maraqlı sual mənə verir. Yəni ki, baxın, özünüz də bizimlə bərabər azarlanacaqsınız. Özünüz şərhləri yazacaqsınız ki, flankəs flankəsdir, o flankəsə bənzətdim. Bu azart üçün, bu maraq üçün, bu keyfiyyətli oyun üçün. Baxmağa dəyər. Bəli, baxmağa dəyər, çünki İctimai Televiziyanın efirində bir-birindən maraqlı özəl, xüsusi layihələr yayımlanır. Onlardan da birini haqqında danışdıq bir neçə gündən sonra İctimai Televiziyanın efirində yayımlanacaq. Dedektivlər bizlə bərabər idi. Murad, Arif, Nigar, Camal, Coşkun, Rəhimov və Kamilə Babayeva. Əzizlərimiz, təşəkkür edirik. Biz sizi izləyəcəyik, biz sizə baxacaq. Tamaşaçılar. Maskalarımızı çıxardırıq, mən Kamiləyəm orada. Tamaşaçılarımızın fikirləri doğrudan da Murad maraqlıdır. Çünki bizim tamaşaçılar da az dedektiv deyil. Onların şərhlərini də gözləyirik. Bir neçə gündən sonra mütləq İctimai Televiziyada baxa biləcəksiniz, dostlar. Sizə də maraqlı yayımlar arzuluyuruq. Siz də baxasınız, izləyəsiniz və bundan zövq alasınız. Saylı günlər qaldı, saylı günlər qaldı. Uğurlar arzuluyaq dedektivlərimizə. Bəli, təşəkkür edirik sizə. Faiq bəy, ağa, sizi də salamlayırıq. Hələlik, görüşmək ümidi ilə. Bugünlük bu qədər.